kimi bu gün Süleyman bəy toy günüdür. Nə bir alqışlayaq imkan varsa bəyimizi və özümüz özümüzü. Belə yox, bir Şirvan alqışı gəlsin görək. Əsanələriniz var olsun, bir daha mübarək olsun deyirik. Təbii ki, bu sözləri Nazim Qayni Məhəmmə amma başı qarışıqdır. İnşallah birazdan görürsünüz ki, nəyə qarışmışdır. Hər zaman başınız xeyir işlərə qarışdır. Əlbəttə tərk edər bağda
hörmətlə qohum qardaşın, bundan artıq nə gözəl arzu olar dünya.